Öptüm şəkilini, öptüm doyunca. Gördüm ki doymuram, yenə öpürəm. Bəlkə də eləcə səni öpürəm, bəlkə də özüməm, sənə öpürəm. Bəlkə də xəyaldır bu öpüşlərim, sənə uzanıbdır ruhumun əli. Sənsizlik cəhənnəm alıvlarıdır, sənli xəyallarım cənnətin gülü. Neyləyim, öpürəm xəyallarımı. Hasansa həqiqət olacaq bir gün, varlıq ağacının budaqlarını çiçəklər açdırar bu nəcib sevgin. Neyləyim, uzaqsan hələ də mənə. Bu qədər yaxınsan, yenə uzaqsan. Heyranam sevginin böyüklüyünə, bir dünya qədərsən, uzaq-uzaqsan. Öpürəm, görürəm elə özüməm. Sən mənim özümsən məndən içəri. Yamanca vurmuşsan quşu gözündən. Sevgi də olardı, bəlkə köçəri. Eləcə öpürəm, bu nədir Allah? Görən xəyaldımı, yoxsa yuxudur? Bəlkə də bu öpüş yaradır günah, ruhumu ürpədir, məni qorxudur. Yox, qorxu olmasın gərək sevgidə. Amma bu həsrətə necə dözüm mən? Tamam çevrilmişəm sənə cüzgüdə. Sən demə öpürəm, özüm özümdən.